Bugündən növbədən kənarı prezident seçkiləri ilə əlaqədar seçki qabağı təşviqatın aparılmasına başlanılır. Seçki məcəlləsinə əsasən növbədən kənarı prezident seçkiləri ilə əlaqədar seçki qabağı təşviqatın aparılmasına 2024-cü il yanvarın 15-i başlanılmalı və təşviqat fevralın 6-sı saat 8:00-da dayandırılmalıdır. Qeyd edək ki, fevralın 7-sində keçirəcək prezident seçkilərində qeydiyyat alınmış 7 namizəd mübarizə aparacaq. Namizədlər: Yeni Azərbaycan Partiyasının prezidentliyə namizədi İlham Əliyev, prezidentliyə namizədliyi özü tərəfindən irəli sürülən Zahid Oruc, Milli CHP Partiyasının prezidentliyə namizədi Razi Nurullayev, Böyük Quruluş Partiyasının prezidentliyə namizədi Fazil Mustafa, Böyük Azərbaycan Partiyasının prezidentliyə namizədi Elşad Musayev, Bütöv Azərbaycan Xalq CHP-si Partiyasının prezidentliyə namizədi Qudret Həsənquliyev, prezidentliyə namizədliyi özü tərəfindən irəli sürülən Fuad Əliyevdir.